Polis əməkdaşları tərəfindən həyata keçirilən xüsusi əməliyyat nəticəsində qaçaqmalçılıq yolu ilə ölkə ərazisinə küllü miqdarda narkotik maddələr keçirən, daha sonra buradan tranzit yük daşımaları adı altında Gürcüstana və Avropaya göndərməyə çalışan daha bir mütəşəkkil dəstənin üzvləri saxlanılıblar. Daxil İşlər Nazirliyi Baş Narkotiklərlə Mübarizə İdarəsi tərəfindən keçirilən tədbir zamanı əvvəllər məhkum olunmuş Bəhruz Beybudov, onun başçılıq etdiyi dəstənin üzvləri Əlifağa Hadıyev və Samir Abdullayev tutulublar. Əlifağa Hadıyevin idarə etdiyi avtomobilə, Bəhruz Beybudovun evinə və Samir Abdullayevin maşınının tranzit yük hissəsinə Gömrük Komitəsi əməkdaşlarının iştirakı ilə baxış keçirilib. Qeyd edilən yerlərdən ümumilikdə 67 kilogram, o cümlədən 57 kilogram heroin, 10 kilogram metamfetamin və elektron tərəzilər aşkar olunub. Dəstə üzvləri şəxsiyyəti istintaqla araşdırılan, əsgər adı altında pərdələnən İran vətəndaşı ilə cinayət əlaqəsinə girərək, onun qaçaqmalçılıq yolu ilə ölkə ərazisində göndərdiyi narkotik vasitələri maddi qazanc müqabilində qəbul ediblər. Saxlanılan şəxslər narkotikləri həm Bakı şəhərində satmaq, həm də Samir Abdullayevin yük maşını ilə Avropa ölkələrinə göndərməyi planlaşdırıblar. Həmin narkobaranın ölkədəki əsas dayaqları Bəhruz Beybudov, Əlifağa Hadıyev və Samir Abdullayevin saxlanılmasının əməliyyat görüntülərini təqdim edirik. İranı gətirdi, oradan aldı. Onun məbləğində mənə pul təşkil elədi. İranlı mı aldın, tanıyırsınız? İranlı sosial şəbəkə. Sonuncu əməliyyat zamanı İrandan Azərbaycana narkotik vasitələri qeyri-liqal yollarla göndərən kanallardan daha birinə güclü zərb endirilib. Faktla bağlı Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb, hər üç şəxs barəsində həbs qəti imkan tədbiri seçilib. Əməliyyat tədbirləri davam etdirilir.